Tavatəpə abidəsi Ağstafa rayonunun aşağı Kəsəmən kəndində Kür çayından 1,5 km aralıda yerləşir. Son Tunç ilk dəmir dövrünə aid olan Tavatəpə abidəsi Xocalı Gədəbəy mədəniyyətinə məxsus tayfaların məskunlaşdığı ərazi olub. Burada 3 ildir ki, Azərbaycan-İtaliya Beynəlxalq Arxeoloji Ekspedisiyası tədqiqat aparır. Üç il aparılan arxeoloji qazıntıların ilkin nəticələri müəyyən edilib. Yaşı 3500 il əvvələ gedib çıxan Tavatəpə adlanan bu ərazidə aparılan qazıntılı işlərin nəticəsindən məlum olur ki, Qafqazda ilk ibadətgah yeridir bu ərazi. Və burada mərkəzdə alov daima yanıb və kənarında isə müəyyən rituallar həyata keçirilib. Eyni zamanda abidə unikal coğrafi yerləşmə mövqeyinə görə də diqqət çəkir. Strateji əhəmiyyəti olan abidənin Kür çayına yaxın olması bura gəlib gedənlərin daha çox marağını cəlb edir. İtaliyadan gələn arxeoloji ekspedisiyanın rəhbəri Nikola Laneri deyir ki, abidə onları unikallığı ilə təəccübləndirib. Üç illik zəhmətdən sonra əməyinin bəhrəsini görməyə başlayan arxeoloqlar maraqlı tapıntı aşkar ediblər. Bina olduq. Bina mutfaq gibi ama ritual. Şey vardı. Onlar insanlar 3500 yıl önce buraya geldi yemek için inşallah. Buraya lokanta gibi şey, restoran gibi ama şey bütün insanlar için, bütün Kafkasya, bütün Kura Nehri'de insanlar buraya Kafkasya'dan Kura Nehri'de buraya geldi. Yalnız biz bütün abidəni yox, bu ritual sahənin, dini ibadətgahın ərazisini göstərək, yüzlərlə bütöv halda saxsı qab tapılıb yaşayış yerindən. Yəni bu yaşayış yeri üçün xarakterik deyil, nadir hallarda saxsı qab bütöv olur. Yəni bu ritual olduğu üçün gətiriblər, bütöv qoyub gətiriblər. O baxımdan yüzlərlə yalnız bu hissədə, yəni ritual hissədə saxsı qablar tapılıbdır. Ümumiyyətlə tapıntıların sayı mindən çoxdur. Qazıntılar zamanı Tavatəpədən ərzaq və çörək istehsal mərkəzi, quyular, böyük ərzaq ehtiyatlarının saxlanması, ocaq qurğuları, yüksək temperaturda bişmiş gil və torpaq hissələri, dən öyütmə üçün alətlər, çörəyin üzərinə xüsusi naxışlar vurmaq üçün gil möhürlər aşkar edilib. Aşkar olunan saxsı qabların bərpası və restavrasiyası, onların qrafik təsviri həyata keçirilir. Analiz üçün çoxsaylı nümunələr götürülərək İtaliyada qabaqcıl laboratoriyalara göndərilib. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Səbinə Şükürova, İTV Xəbər, Ağstafa.